Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsində Oba marketin üstündə ikinci Araz marketin arxasına düşür. Yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 4 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Ümumi sahəsi 42 kvadrat metrdir. Mənzilimizin zalıdır. Sanitar qovşaq bir yerdədir. Mənzilimizin yataq otağıdır. Mənzilimizin mətbəxidir. Mətbəx mebeli yığılacaq. Cam balkon qoyulacaq. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.